Salam dəyərli izləyicilər, Əziz kanalımızın abunəçiləri, növbəti bir mənzildə hamınızı salamlayırıq. Bugün qanuni 3 otaqlı bir mənzili sizlərə çəkib təqdim edəcəm. Mənzilimiz Yasamal rayonu, Yeni Yasamal qəsəbəsi, Dadaş Bünyazada küçəsində, Rahat Marketin arxasında 12 mərtəbəli yeni tikili binanın 6-cı mərtəbəsindəyik. Burada 110 kvadrat ümumi sahəyə malik, yel çəkər. Münasib qiymətə satılan bir mənzili sizlərə çəkib təqdim edirəm. Hal-hazırda mənzilin giriş hissəsini görürsünüz. Baxın, buradan giriş hissədən mənzilə daxil oluruq. Təqdimatdan öncə xahiş olunur, kanalımıza abunə olub, videomuzu da bəyənməyi unutmayın. Mənzildə ev sahibi müəyyən bir müddət yaşayıb və hal-hazırda başqa bir mənzilə köçdüyü üçün bu mənzili təcili olaraq satışa təklif olunur. Giriş qapıdan girdik, belə bir dəhliz koridor hissə var. Binanın orta hissəsində yerləşir, orta mənzildir. Sağa, yəni binanın həyət istiqamətinə və digər istiqamətə baxış bucağı mövcuddur. Döşəmə parketdir. Belə bu şəkildədir mənzilimizin, mən sizə təqdim edəcəm. Burada mənzilimizin qonaq otağı yerləşir. Ev sahibi proyektdə müəyyən dəyişikliklər edib, otaqları biraz da genişləndirib, koridorda olan itkidən istifadə edərək, koridora girərək biraz da mənzil otaqlarını genişləndirib. Yəni qonaq otağın böyüklüyünü görürsünüz. Belə bir geniş qonaq otağımız var. Pəncərələr tam vitrin pəncərədir. Qonaq otağından və yataq otağından eyvana çıxış hissə mövcuddur. Belə bir gözəl geniş qonaq otağı var. Qaz su işıq təminatı təbii olaraq fasiləsizdir. Burada giriş hissədir. Girişdə solda qardırıb yığmaq üçün ayrılmış zolaq hissə var. Və burada mənzilin uşaq yataq otağı yerləşir. Həmçinin uşaq yataq otağından da eyvana çıxış hissəmiz mövcuddur. İndi hal-hazırda mənzilində müəyyən lampalar falan dəyişməlidir, işıq yanmır. Amma nə qədər olmaya da kifayət qədər işıqlı bir mənzildir. Belə bir eyvan hissəmiz var, bağlı eyvandır bu eyvan. Zalın qonaq otağını eyvan açıb, bu eyvan isə bağlı eyvandır. Burada da qardırob yığıb, artıq əşyalarınızı falan burada yerləşdirə bilərsiniz. Sənədlər tam qaydasındadır, birbaşa notarial qaydada alqı-satqı etmək mümkündür. Yataq otağında təqdim elədim sizə. Burada mənzilin əsas yataq otağı yerləşir. Belə bir geniş yataq otağı var. Oradakı eyvan mənzilə qatılaraq yataq otağı biraz da genişləndirilib. Bütün otaqlarda döşəmə parketdir. İstilik sistemi kombidir, bateriyalar hər otaqda mövcuddur. Burada isə mənzilin çox geniş, işıqlı bir mətbəx hissəsi yerləşir. Əziz izləyicilərimiz, baxın, belə bir gözəl mətbəx hissə var. Quraşdırılmış mətbəx mebeldə mövcuddur. İndi alan adam yüngül kosmetik əl gəzdirə bilər, yəni aboyların falan dəyişmək ilə mənzilə yeni bir aura, yeni bir rəng qatmaq mümkündür. Sanitar qovşağını da sizlərə təqdim edəcəm və mənzil haqqında ümumi məlumatı və qiymət haqqında danışacağım. Burada mənzilin sanitar qovşağı yerləşir. Yığılmış duş kabini sizlərində görürsünüz. Mənzilimiz Yasamal rayonu, Yeni Yasamal qəsəbəsi, Dadaş Bünyazada küçəsi. Yasamal Mall və Rahat Marketin yaxınlığında 12 mərtəbəli binanın 6-cı mərtəbəsində qanuni 3 otaq, 110 kvadrat metr ümumi ölçüyə malik bir mənzildir. Sənədlər qeyd etdiyimiz kimi qaydasındadır, kupça çıxarışdır, mənzilin açarı məndədir. Gün ərzində mənzilə əyni şəkildə də baxmaq mümkündür. Mənzilin qiyməti başlanğıc olaraq 207 min manatdır. Daha da olan və ətraflı məlumat üçün qeyd olunan nömrə ilə əlaqə saxlayın, real alıcıya indirib onun nəzərdir. Mənzil haqqında bu qədər. Növbət çəkişdə və mənzildə görüşünə dək.